Aleyküm selam ve rahmetullah berekatuhu. Deməli, qardaş, sual verişi deyir ki, dinimizden kənar olan insanlarla söhbət eləyəndə az da olsa çalışıram ki, bildiyimdən paylaşım. Amma ki, söhbətin axırı ona çatır ki, qarşımda olan insan deyir ki, mən yaxşılıq eləyirəm, sədəqə verirəm, Allaha dua eləyirəm, şükür eləyirəm. Amma namaz elədi ki, mən hazır deyiləm. İndi o qədər namaz qılanlar var ki, bəzi oğlanlar oğurluq eləyir. Qızlar isə çadır altında qara işlərini görürlər. Mən əgər namaza başlasam, bir dəfəlik İslamda olmalıyam. Bir gün qılım, namaz 5 gün qılmayım, ya da ki, bir gün başımı örtüm, sonra da açım, belə eləyə bilmərəm. Yəni, qardaş sual verir ki, bu cür insanlar necə cavab verək? Və öz imanımızı bildiyimiz necə artıraq ki, dəvət eləyir ki, düzgün dəvət eləyir. Əvvəla, qardaşım, insan əgər ilk öncə insanlara dəvət eləmək istəyirsə, insanlara haqqı çatdırmaq istəyirsə, ilk öncə qayda odur ki, insan özü bunu bilməlidir. Yəni, dəvətdə mühüm qaydalar var. Belə qısaca da olsa xatırlayaq ki, elm, əməl, dəvət, səbr. Yəni, elm odur ki, insan dəvət etməmişdən öncə dəvət elədiyi məsələ barədə elm olmalıdır. İkinci, bildiyini əməl etməlidir. Üçüncü, dəvət etməlidir. Dördüncü də, deməli, o dəvətdə onun qarşısına çıxan çətinliklərə səbr eləməlidir. Bax, bu mühüm qaydadır. Düzdür, əvvəla bu qayda barədə, dörd qayda barədə geniş dərslər var. Geniş dərslər var, çünki bu elə hədislərin özündə də var, ayədə də bu cür var. Və əlbəttə ki, bu da dəvətçinin ən mühüm, yəni, qaydalarından biridir. Yəni, ilk öncə dediyimiz kimi, yəni, elm olmalıdır. Yəni, insan qarşısındakı insanı İslam'a dəvət etmək istəyirsə, nədən dəvət etmək istəyirsə, ilk öncə o barədə onun elmi məlumatı olmalıdır. Yəni, elə olmalıdır ki, insan qarşısındakına tohvidi başa salmaq üçün özü tohvidi bilmir. Və ya da ki, namazı başa salmaq üçün özü namazı bilmir. Və yaxud da ki, şirkdən çəkindirmək istəyir, özü şirk nədir bilmir və yaxud da özü şirk eləyir və yaxud və s. Yəni, eyni zamanda ikinci də insan bildiyini əməl eləməlidir. Əgər insan kiməsə sən namaz qıl, namaz vacib deyib özü qılmırsa, onun dəvəti lağlağı barədədir. Yəni, lağlağı deməkdir, istehza deməkdir. Yəni, adama deyərlər ki, bu yaxşı şeydirsə, özün niyə eləmirsən? Eləcə də hər bir məsələ. Üçüncü, insan əgər bilirsə və bildiyini əməl edirsə, üçüncü artıq dəvət eləməlidir. Yəni, dəvət mərhələsi üçüncü mərhələdir. İnsan dəvət eləməlidir, hikmətlə, gözəl qaydalarla, üslublarla, səbirlə, təmkinlə, tələsmədən, yerli yerində qayda qaydaları ilə. Və dördüncü, insan bilməlidir ki, dəvət elədiyi insan onu azılaya da bilər, onu söyə də bilər, ona təzyiq də göstərə bilər. İstər o olsun, istər digər şəxslər tərəfindən. Çünki bu yol, dəvət yolu nəbilərin, rəsulların yoludur. Və kimsə nəbilərin, rəsulların yolunu getmək istəyirsə, ilk öncə nəbilərin, rəsulların başına gələn çətinlikləri, sınaqları, fitnələri bilməlidir. Və onların necə əziyyətə qatlaşdığını bilməlidir. Və əlbəttə ki, bu əziyyətin qarşısında da səbr eləməlidir. Necə ki, nəbilər, rəsullar səbr elədiyi kimi. Ancaq kimsə dəvət yolunu seçməyibsə, sadəcə özü iman gətirib, ailəsinin imanını qorumağa çalışırsa, o artıq əlhəmdülillah öz dinini yaşayır və onun əziyyəti heç də dəvət edənlərin əziyyəti kimi deyildir. Yəni, dəvətdən çox əziyyəti çəkən dəvət edən insanlardır. Amma mücərrəd dini özü üçün yaşayan insan əlbəttə ki, əziyyətlərə də, təzyiqlərə də məruz qalmır. Çünki dəvət edən insan bilməlidir ki, o nəbilərin, rəsulların dəvət yolunu seçib. Və əlbəttə ki, bu qarşında da olan əziyyətə də səbr eləməlidir. O ki, qaldı qardaşın sualı barədə isə kiməsə dəvət edən deyirlər ki, biz yaxşılıq edirik, sədəqə veririk və s. Əlbəttə ki, bunlar hamısı salih əməllərdir, xeyir əməllərdir. İstər sədəqə vermək, dua eləmək, şükür eləmək.
Ancaq insan bilməlidir ki, müsəlman üçün bu əməllərin başlanğıcında namaz yanır. Və ən mühüm İslamın rukunu da məhz kəlmə şahadətdən sonra, yəni namazdır. Çünki Allah Subhanahu taala Qurani-Kərimdə buyurur ki, "İnne salaten anil fahşa vel munkar." Həqiqətən də namaz insanı pis və münkar işlərdən çəkindirir. Eyni zamanda namazın tərki barədə də Muhammed sallallahu əleyhi və səlləm həmin əməlin tərkinin küfür və ya da şirk olduğunu bildirib. Muhammed sallallahu əleyhi və səlləm namazın müşriklərlə kafir arasında və müsəlmanlar arasında olan fərq olduğunu bildirib. Və namaz İslamın ən uca zirvəsidir. Və namaz qiyamət günü insanın üzərində gələcək və necə hədislərdə gəldiyi kimi ən birinci Allahın haqlarından namaz soruşulacaq. Əgər onun namazı varsa, digər əməllər də sorğu-sual olunacaq. Əgər yoxsa, digər əməllər də tərk olunacaq. Amma namaz qılmaqdan ötürü, yəni hər hansısa bir namaz qılanların elədiyi xataları nümunə gətirmək ki, mən filan kəs kimi eləmək istəmirəm, filan kəs kimi olmaq istəmirəm, bu artıq yanlışdır. Çünki sənin ətrafında yüz minlərlə, milyonlarla müsəlman olsalar, istər qız, istər oğlan və hər biri gizli və aşkarda elədiklər, asililər olsa belə, onlar heç biri sənin imanına təsir eləməli deyil. Çünki onlar sənin üçün öndər deyirlər, nümunə deyirlər. Sənin üçün lider deyirlər, sənin üçün öndər, sənin üçün nümunə, sənin üçün İslamda lider Muhammed sallallahu aleyhi ve sellemdir. Və onun haqq yolun gedən sahabələrdir və sahabələrin haqq yolun gedən tabinlər ta ki qiyamətə qədər bütün sələflər, haqq üzərində olan sələflərdir. Amma ətrafımızda olan insanlar, ibadət əhlinin elədiklər, asililər, günahlar, istər qız olsun, istər oğlan olsun, hər bir insan başa düşməlidir ki, sən kiminsə günahını daşıyası deyilsən. Allah Subhanahu taala Quran kimdə buyurur ki, "Vələ təzir vəzirətun vizrə uxra." Heç kim heç kimin günahını daşımır. Heç kim heç kim günahını yerinə cavab verməyəcəkdir. Və bu yalnız şeytanın bizə olan hilələridir, vəsvəsələridir, şübhələridir ki, bizi namazdan uzaqlaşdırsın. Çünki insan nə qədər namazı əda etməsə, yerinə yetirmirsə, İnsanın şirkə düşmə ehtimalı daha çoxdur. Şirkə düşmə riski daha çoxdur. Şirkə düşmə təhlükəsi daha çoxdur. Və küfrə yaxınlaşmağı daha realdır, daha yaxındır. Ona görə bu cür insanlara qeyd etmək lazımdır ki, sən ətrafında olan gördüyün insanların xatalarına, elədikləri günahlarına fikir vermə. Hər bir insan öz əməlinə görə cavab verəcəkdir. Və sən də namazı qılmadı və yer özün cavab verəcəksin. Və qiyamət günü sənin üçün bu üzür deyildir. Allah Subhanahu taala sənə bildirəndə ki, sənə sorğu-sual edəndə ki, sənə namazın vacibliyini çatdırdılar, sən niyə yerinə yetirmədin? Sən deyə bilməyəcəksən ki, ya Rabbi, mən baxdım filan kəs namaz qılanı gördüm, filan şey eləyir, ona görə qılmadım. Baxdım filan qadına hicab altında filan şey eləyir, ona görə baxdım, ona görə bağlamadım. Xeyr, bu üzür deyildir. Sən niyə görə bu cür məsələlərdə yaxşıları nümunə götürmürsən. Niyə görə pisləri özvə nümunə gətirməyirsən? Pislərin elədiklərini özvə üzür kimi görürsən? Axı sənə Allah subhanahu taala seçim verib. Axı sən haqqla batil ayıra bilirsən. Axı sən dünyavi işlərində xeyrin sənə nə olduğunu gözəl bilirsən. Axı sən bazara gedən zaman çürük almaları, çürük kartof soğanı öz zənbili və yığmırsan. Düzdür, düz deyil. Sən əgər bunları seçim edə bilirsənsə, ayıra bilirsənsə, eləcə də bu yükün də insanların da elədiyini, o pis əməlləri özün üçün üzür gətirmə. Sən yaxşı bildiyin insanları özün üçün qarşısında qoy, onu oxşamağa çalış. Və pislik edənlərin də düz yola gəlmək üçün Allah Taala'dan dua elə. Yəni, unutma ki, onlar sənin üçün üzür deyildir. Yəni, sən qiyamət günü o ətrafında olan insanların elədiklərini üzür gətirə bilməyəcəksən. Deyə bilməyəcəksən ki, ya Rabbi, mənim qonşum namaz qılırdı, saqqal saxlayırdı,
Məsəl üçün siqaret çəkirdi, filan şey eləyirdi, filan günah eləyirdi. Mən ona görə baxdım, dedim, elə mən də onun kimdir, nə fərq var ki? Yox, bunu deyə bilməyəcəksən. O gördüyün insan siqaret çəksə də belə, digər günahlar eləsə də belə, amma o tövhid əhlidir. O tövhidi qəbul edib, şirkdən əl çəkib, şirkdən üz döndərib, şirkə küfr eləyib. Allahdan başqa ibadət olanlara küfr eləyib. Yalnız Allah subhanahu ibadət edir. Müəyyən günahlar ola bilər ki, o insan onu eləsin. Amma unutma ki, o insan o qiyamət üçün o günahlarını Allah subhanahu əfv edə də bilər, bağışlaya da bilər. Çünki əhlüsünnənin etiqadı odur ki, böyük günahlar Allah subhanahu böyük günah sahibləri qiyamət üçün Allah subhanahu istəyi altındadır. Allah subhanahu onu əfv edər, istəsə əzab da verər. Amma əzab verildikdən sonra onun son yeri cənnətdir. Bunu dərk eləməz. Yəni, o gördüyün insanların, sən nə qədər onların pis əməllərini sadalasan da belə, onların imanı, onların tövhidi, onların namazları, onların Allah subhanahu haqqında düzgün etiqad olmaqları əlbəttə ki, ən uzadır, ən yüksəklikdədir. Yəni, xatasız, günahsız insan yoxdur. Allahın Rasulü sallallahu aleyhi ve sellem buyurub ki, Kullu bəni Adəm xatta. Bütün Adəm övladları xatakardırlar. Bəli, xata Adəm övladına yazılıb. Bu ləbud. Və kiminsə xatasına və ya da xatalarına görə, istər kiçik, istər böyük xatalarına görə, kimsə imandan üz döndərməli deyil və ya da kimsə özünü küfrə yaxınlaşdırmalı deyil və ya da onların günahlarını üzr gətirib namazı yerinə yetirməkdən boyun qaçırmalı deyildir. Bax, bunu dərk eləmək lazımdır. Əlbəttə ki, bu cür insanlara əsasən örnək olası şəxs Muhammed sallallahu aleyhi ve sellem və onun haqq yolunu gedən sahabələr, tabiinlər və günümüzə qədər olan sələfləri nümunə gətirmək lazımdır. Ancaq asi insanları özlərinə üzr gətirməkləri əlbəttə ki, yanlışdır, xatadır və onlara bildirmək lazımdır ki, bu şeytanın onlara elədiyi vəsvəsələrdir və şeytanın da əsas amacı, əsas vəsvəsi bacaran qədər insanlara şübhə gətirib onları haqdan uzaqlaşdırmalardır.